İyunun 3-də Prezident İlham Əliyev Baku-Bas Məhdud Məsuliyyətli Cəmiyyətinin ilk Avropa oyunları üçün avtobus deposu və təlim mərkəzinin açılışında iştirak etmək üçün bura gəldi. Maliyyə Naziri Samir Şərifov dövlət başçısına görülən işlər barədə məlumat verdi. Qeyd edək ki, bu ərazidən əvvəllər neft, qarışıq torpaqların və məişət tullantılarının atılma məntəqəsi kimi istifadə olunub. 2014-cü ilin sentyabrından 16 hektar sahəni əhatə edən bu ərazidə abadlıq və yenidən qurma işləri aparılıb, torpaq qatı təmizlənib, yaşıllıq zolaqları salınıb. Ərazinin maneəsiz olmasını nəzərə alaraq yağış sularının təkrar istifadəsi üçün ərazi üzrə kiçik kanallar çəkilib, yeraltı çənlər hazırlanıb. Burada 9 hektarlıq ərazidə bir inzibati və 4 xidməti bina inşa edilib. İnzibati binada Ulu Öndər Heydər Əliyevin büstü qoyulub. Burada işçilərin yüksək səviyyədə fəaliyyət göstərməsi üçün hər tərəfli şərait yaradılıb. Binada mühasibatlıq, marşrut xətlərini idarə etmə, İKT, beynəlxalq əlaqələr, işlər, kadrlar və təhlükəsizlik şöbələri fəaliyyət göstərir. Bundan başqa binada server otağı və iclas salları da yaradılıb. Ümumilikdə Baku-Bas Məhdud Məsuliyyətli Cəmiyyətdə 1000-ə yaxın iş yerinin açılması nəzərdə tutulur ki, bunların da 750-yə yaxınını sürücülər təşkil edir. Orta aylıq əmək haqqının 700 manat olması nəzərdə tutulur. İlkin yoxlama və qarajın idarə etmə binasında sürücülərin həkim yoxlama otağı, daxili dispetçer xidməti, iş rejimindən sonra avtobusları qəbul etmə və yoxlama məntəqəsi yaradılıb. Prezident İlham Əliyevə məlumat verildi ki, ümumilikdə Baku-Bas Məhdud Məsuliyyətli Cəmiyyətinin avtoparkı Fransa istehsalı olan 151 ədəd Iveco Krelais və 151 ədəd Iveco Arbonway markalı avtobuslarla təchiz olunub. Dövlət başçısına avtobusların texniki göstəriciləri barədə məlumat verildi. Onların uzunluğu 12,3 metrdir. Bu avtobuslara minmək və düşmək zamanı piləkəndən istifadə olunmur ki, bu da öz növbəsində sərnişinlərin rahatlığı və təhlükəsizliyi üçün mühüm əhəmiyyət daşıyır. Avtobuslarda ümumilikdə 26 oturacaq var. Bundan başqa bu nəqliyyat vasitələri 74 sərnişini ayaq üstə daşıya bilər. Avtobuslarda yaşlılar və əlillər üçün yerlər də təchiz edilib. Sərnişinlərin ön qapıdan minərək arxa qapıdan düşmələrini nəzərə alaraq avtobusun daxilində 7 dayanacaq tələb düyməsi qoyulub. Dayanacaqlar səsli anonslarla elan ediləcək. Avtobusun daxilində istifadə olunan bütün materiallar beynəlxalq standartlara uyğun olmaqla yanğına davamlıdır. Avtomatik transmissiya ilə birgə avtobusda ABS, ASR və sürətli tənzimləmə sistemi quraşdırılıb. Avtobuslarda hərəkət sürətini saatda 50 km-ədək məhdudlaşdırma sistemi tətbiq edilib. Təhlükəsizlik tədbirləri ilə bağlı avtobusun daxilində 5, xaricində isə 3 kamera quraşdırılıb. Bundan əlavə avtobusun qapıları xüsusi avadanlıqla təmin olunub ki, maneə yaransa onlar təkrar açılsın. Avtobusun qapıları tam bağlanmadıqda isə bu nəqliyyat vasitəsinin hərəkəti mümkün deyil. Sürücünün ön və yan şüşələri buzlanmaya və buxarlanmaya qarşı dözümlüdür. Eyni zamanda avtobusda klimat kontrol havalandırma sistemi də mövcuddur. Bu nəqliyyat vasitələrindən istifadə vahid ödəmə kartları ilə olacaq. Burada istifadə olunacaq kartlardan Baku-Bas Məhdud Məsuliyyətli Cəmiyyətinə aid olan bütün avtobuslarla yanaşı həm də metroda istifadə etmək mümkün olacaq. Avtobusların daha bir üstünlüyü isə onların sıxılmış təbii qazla işləməsidir. Bu da ekoloji baxımdan əhəmiyyətlidir. Təmir və texniki baxış binasında bütün növ təmir və texniki baxışın həyata keçirilməsi nəzərdə tutulur. Burada eyni vaxtda 12 avtobusa təmir və xidmət göstərmək mümkündür. Binada rənglənmə, yağ dəyişmə, mühərrikin dəyişdirilməsi və təmiri, şassi və avtobuslar üçün ən ağır və mürəkkəb təmirlərin aparılmasında beynəlxalq təcrübədən geniş istifadə olunur. Burada dünyada məşhur şirkətlərin avadanlıqları quraşdırılıb. Ərazidə avtoyuma məntəqəsi də yaradılıb. Buranın ümumi sahəsi 651 kvadrat metrdir. Məntəqədə eyni anda 3 avtobusun yuyulması mümkündür. Burada yaradılan şərait avtobusların yuyulma müddətinin cəmi 7 dəqiqə olmasına imkan yaradır. Məntəqənin üstün cəhətlərindən biri də burada quraşdırılan avadanlıq hesabına avtoyuma məntəqəsində istifadə olunmuş suyun və ümumilikdə ərazidə yağış sularının 85%-nin separatorlarla ayrılaraq təkrar istifadə edilməsidir.
Burada 6 hektarlıq ərazidə müasir avadanlıqla təchiz edilmiş sürücü təlim mərkəzi yaradılıb. Praktiki təlimlər üçün beynəlxalq standartlara cavab verən xüsusi yollar salınıb. Bu yollarda döngələr və maneələr yaradılıb. Müxtəlif yol şəraitini imitasiya edən avadanlıq quraşdırılıb. Layihənin yüksək səviyyədə reallaşması məqsədilə bu sahədə Avropa və dünyada böyük təcrübəsi olan Avstriyanın Test Training International şirkəti ilə müqavilə imzalanıb. 2 menecer və 8 təlimçi instruktor Avstriyada müvafiq təlimlərdə iştirak ediblər. Təlim mərkəzində minik və yük maşınları, İri tutumlu avtobuslar və motosiklet sürücüləri üçün müvafiq peşəkar təlimlər nəzərdə tutulub. Yol hərəkəti təhlükəsizliyi üzrə təlim tədris mərkəzi sürücülərin tədrisi üçün individual uyğunlaşdırılmış təlim proqramı təklif edir ki, burada iştirakçıların yolda hərəkəti zamanı cavabdehliyi, diqqəti və sürmə bilikləri artırılır. Bu məqsədlərə çatmaq üçün tədris zamanı 5 təlim modulundan istifadə olunur. Dövlət başçısına burada yaradılan yanacaq doldurma məntəqəsi barədə də məlumat verildi. Bu, Azərbaycanda ilk sıxılmış təbii qaz stansiyasıdır. Qısa müddətli xüsusi rejimlə cəmi 4 saat ərzində 300 avtobusu təxmini 50 min kubmetrə qədər yanacaqla təmin edə bilir. Stansiya 15 nöqtədən ibarətdir. Burada bir avtobusun yanacaqla tam təmin edilməsinə cəmi 7 dəqiqə vaxt sərf olunur. Stansiyanın tikinti quraşdırma işlərində dünyada mövcud olan ən müasir və təhlükəsiz iş rejiminə malik texnologiyalardan və avadanlıqlardan istifadə edilib. Ölkəmizdə yeni yanacaq növü olan sıxılmış təbii qazın istehsalını və satışını həyata keçirmək məqsədi ilə Dövlət Neft Şirkətinin Sokar CNG Məhdud Məsuliyyətli Cəmiyyəti Törəmə Müəssisəsi yaradılıb. Stansiya kompresor hissəsindən, yanacaq doldurma məntəqəsindən, elektrik yarım stansiyasından, yeraltı su çənindən, qaz boru kəmərindən, qaz tənzimləyici məntəqədən və inzibati binadan ibarətdir. İnzibati binada Ulu Öndər Heydər Əliyevin və Prezident İlham Əliyevin neft strategiyasının həyata keçirilməsi ilə bağlı müxtəlif tədbirlərdə iştirakçılarını əks etdirən fotolardan ibarət stendlər quraşdırılıb. Binada inzibati otaqlar, yeməkxana yaradılıb. Yaxın zamanlarda daha 6 stansiyanın istifadəyə verilməsi nəzərdə tutulur. Gələcəkdə bu stansiyaların sayının artırılaraq ölkə üzrə hər 120 kilometrdən bir quraşdırılacağı planlaşdırılır. Prezident İlham Əliyev təlim mərkəzinin inzibati binasında yaradılan şəraitə də baxdı. Binada treyning mərkəzinin sinifləri, yeməkxana və digər inzibati otaqlar var. Burada çalışacaq işçilər üçün avtobus istehsalçıları tərəfindən xüsusi treyninglər və peşə artırma kursları təşkil edilib. Ərazidə ehtiyat və yay qış təkərlərinin saxlanılması üçün yerlər eyni zamanda növbəli iş rejimində işləyən usta və əməkdaşlar üçün istirahət və qalma yerləri mövcuddur. Bundan əlavə olaraq ətraf mühitin və usta heyətinin sağlamlığını qorunması səbəbindən yağ dəyişmə və digər atqı və sürtkü materialları birbaşa təmas olmadan separatorlarla ayrılaraq xüsusi çənlərdə toplanır. Burada yaradılan şərait avtobus parkının fəaliyyətini beynəlxalq təcrübəyə əsaslanaraq qurmağa geniş imkanlar açır. Belə ki, sürücülərə xüsusi geyim formaları veriləcək. Sürücülərin səhər işə çıxmadan əvvəl Bakı
Baku Bas Məhdud Məsuliyyətli Cəmiyyətinin həkimləri tərəfindən yoxlanılması avtobusların şəhərə çıxmadan əvvəl gecə növbəsində həm texniki baxışının, həm də nasazlığının aradan qaldırılması, avtobusların gündəlik avtomatik yuyulmasını və mexaniki təmizlənib dezinfeksiya olunaraq növbəti iş gününə tam hazır olması təmin olunacaq. Avtobus sürücüləri iki növbəli sistemdə işləyərək davamlı attestasiya və təlimlərdə olacaqlar.